Saatlı rayonundan Bakıya qız qaçırmaq istəyən şəxsin arzusu gözündə qaldı. Polislər həmin şəxsi saxladılar, qız isə ailəsinə təhvil verdilər. Saatlı rayon Soltan kənd sakini Oktay Nağıyev 102 xidmətinə məlumat verib ki, 18 yaşlı qızını naməlum şəxslər qaçırıb. Məlumat əsasında polis təhlükəsizlik şəhər kameraları vasitəsilə qızın qaçırıldığı avtomobilin istiqamətini müəyyən ediblər. Yol polis əməkdaşları məlumat əsasında yoldakı avtomobilləri nəzarətə götürüb və çox çəkməyib ki, həmin nəqliyyat vasitəsini aşkar ediblər. Yol polisləri hadisə ilə bağlı Binəqədi rayon polis idarəsinin əməkdaşlarını əraziyə çağırıblar. Əməliyyatçılar hadisə yerinə gəldikdən sonra sürücü təslim olub. Polis idarəsində araşdırma aparılarkən müəyyən edilib ki, Saatlı rayon Mircəlal kənd sakini Ruhid İslamov evlənmək məqsədi ilə qızın razılığı olmadan zorla qaçırıb rayondan paytaxta gətirilmiş. Polisdən verilən məlumata görə qız xilas edilərək ailəsinə təhvil verilib. Faktla bağlı Ruhid İslamov barəsində adam oğurluğu maddəsi ilə cinayət işi başlanılıb.